mənim mətnə, kitaba münasibətimi ilk formalaşdıran şey şifahi nitq olub. Məsələn, xatırlayıram, lap erkən uşaqlıq dövründə, 4-5-6 yaşlarımda babalarım, məsələn, şeir oxuyurdular, xüsusən də klassik ədəbiyyatdan, divan ədəbiyyatından. Mən, məsələn, heyrətlə onlara qulaq asırdım. Atamın, təbii ki, öz dövrünə görə, öz mühitinə görə geniş kitabxanası var idi və onun yazı masası, o, belə deyik, iş otağı, kitabxana var məndə. Mən bunu ürəklə deyirəm, əsrarəngiz belə deyək, təəssürat oyadırdı. Çünki mən o otağa girəndə həmişə sanki başqa bir aləmə, başqa bir dünyaya girmiş kimi hiss edirdim. Atamın qələmləri, vərəqləri, yazıları, stolun üstündə olan kitablar, rəflərdə olan kitablar, bunlar əlbəttə ki, birinci növbədə mənə təsir edən amillərdən olur. Və sonra da, onu da xatırlayıram ki, 79-cu ildə orta məktəbə getdim, artıq 80-ci ilin yanvar ayında Əlifba bayramı bitdi. Yəni, mən oxumağı öyrəndim, yazmağı öyrəndim və həmin dövrdən etibarən elə evimizdən biraz aralıda olan kitabxana üzv oldum və demək olar ki, həftədə 2 dəfə yaxud 3 dəfə mən o kitabxanadan kitablar götürürdüm və siyahı tutmuşdum özüm üçün. Deməli, 80-ci ilin yanvarından may ayına qədər 112 kitab oxudum. Və kitab oxumaq asıllığım yaranır. Məşhur bir ifadə var, deyir, insan oxuduqlarıdır. Heç şübhəsiz ki, mütaliə eləmək, kitab oxumaq insanı formalaşdırır. Çünki biz, bizə qədər deyilmiş, yazılmış, düşünülmüş məsələləri, problemləri, sözləri məhz kitablar vasitəsindən öyrənirik. Və kitabın bir unikal keyfiyyəti də var. Biz o 4-3 kitabı gözümüzün qabağını açanda, qalan bütün dünyanı onun arxasında gizlətmiş oluruq. Yəni, biz artıq mətn vasitəsilə, sükut vasitəsilə bütün dünyanı məhz o kitabdan anlamağa çalışırıq. Yəni, biz dünyanı kitaba dəyişirik və kitab bizim üçün çıxır ön plana. Tutalım, deyək ki, müharibə haqqında bir əsər oxuyuruq. Hamı bilir ki, mətnlərdə güllə səsi eşidilmir. İnsan ağlayanda onun ağlamasının səsi eşidilmir. Güləndə gülüşünün səsi eşidilmir. Yaxud, məsələn, əgər həmin mətnində yeməkdən danışılırsa, o yeməyin biz qoxusunu adi hallarda olduğu kimi hiss eləmirik. Yəni, biz bütün duyğularımız sükut və mətn vasitəsilə əks eləmiş oluruq. Yəni, biz o mətni oxuyuruq sükut içində, amma eyni zamanda biz güllə səsi eşidirik. Biz bir insan əgər gülürsə, onun gülüş səsini yenə də sükutla və mətn vasitəsilə eşidirik. Məsələn, mən xatırlayıram, uşaq vaxtı, tutalım, Daniel Defoe'nun Robinson Crusoe'sunu oxuyurdum və həmişə Paganelə, Rock Paganelə yazığım gəlirdi və mən də xəyalən Kapitan Grant'ın axtarışına çıxmış, həmin o uşaqlar, həmin o ekspedisiya qoşulub, onun axtarışına çıxırdım. Yəni, kitab eyni zamanda xəyal gücünü formalaşdırır. Yaxud, məsələn, bizim nağıllarda, məsələn, saçından asılan qız həmişə mənə düşündürürdü, fikirləşirdim ki, mən o qızı gedib xilas eləməliyəm. Yəni, kitablar bizə digər insanlara kömək etmək, onlarla həmdərd olmaq, onların dərdini bölüşmək, təxəyyüldə bütün bunları eləmək üçün imkanlar yaradırdı. Hesab edirəm ki, mütaliə həm təfəkkürün cilalanmasına, həm qəlbin, belə deyək, katarsis keçirməsinə, təmizlənməsinə, böyüməsinə xidmət edir. Amma yaşlaşdıqca onu da anlayıram ki, düzgün kitablar və düzgün oxu deyilən bir şey var və çox təəssüf ki, bütün kitablar və bütün mütaliələr heç də həmişə xeyirli olmur. Bizim hamımızın, belə deyək də, nənələrimiz və babalarımız olub. Onların dövründə indiki qədər çoxu kitab olmuyub və hətta elə adamlar olub ki, onların indiki dilindən desək, intellektual səviyyəsi, IQ-su o qədər böyük olmuyub. Amma onlar çox yaxşı insanlar yetişdiriblər. İnsan bir qədər də oxuduqlarının məhsuludur, oxuduqlarının nəticəsidir və amma unutmasınlar ki, biz kitabı kitab oxumaq naminə oxumuruq. Biz kitabı nəyisə öyrənmək, təzələnmək, yenilənmək üçün oxuduq. Yəni, bunu heç vaxt unutmasınlar əlbəttə.